Bu da Nadir müəllimin evidir. Nadir müəllim bizim ən gözəl müəllimlərimizdən biri olub. Yəni mən buranı çəkməyib gedə bilməzdim. Ona görə də mən gəldim. Ki gəlim. Nadir müəllim. Ha. Qabağında da belə düzəldiblər. Nadir müəllim. İndi kəsəcəm içərisini də çəkəm. Bax. Belə. Burada da qapıda da su gəlir. Burada bilmirəm, yəqin köhnədən qalmadı, tövlədir. Bax. Belə. Tövlə. Buradan da o yana dərə. Belə.